yəqin şərait olsaydı sən izləyərdin burada. Bax elə sualımız var burada. Namik Cəhcarov. Futbol oynamağı sevirsiniz və hansı futbolçunu daha çox bəyənirsiniz? Futbol oynamağı əlbəttə sevirəm, amma təəssüf olsun ki, bir artıq 3 ildir oynamıram futbol. Yəni, əvvəl çox oynayırdıq. Yəni, sırf oynaya bilərəm futbol, komanda, atletikadan komanda yoldaşlarından, çünki biz ehtiyatda oynayırıq və bir-birimizə hətər getirilməyə çalışırıq. Futbolçu kimi də ən çox, səhsiz ki, Barcelona olduğum üçün Messini, amma Barcelona bütün futbolçularını sevirəm. Gündəliyin məşq